Mən Qazax rayon 3 mərli kənd sakini Cəmalov Əlləz. Qazax şəhər mərkəzi diaqnostika həkimi Mahirə Mahmudovanın köməkliyi ilə tibbi sığorta götürüb buraya yönləndirdi məni. Gəldim burada İlqar həkimlə tanış oldum. İlqar həkim sağ olsun məni müalicə elədi. Çatan günü sentyabr ayının birində 3 dənə stent qoydu. Və məlum oldu ki, mənə klapan da qoyulmalıdır. Bundan sonra bugün dünənki gün İlqar doktor mənə klapan qoydurdu. Qoydu özü daha doğrusu. Bütün burada çalışan tibb bacıları, həkimlər, Rəşad həkim, ondan sonra xəyal həkim. Bunların hamısının zəhməti mənə keçibdi. Ona görə hamısına təşəkkür edirəm, başqa İlqar doktor olmaqla. Mərkəzi Gömrük Hospitalının kardiologiya mərkəzinin rəhbəri kimi uzman doktor İlqar Tahiroğlu təşəkkür edirəm. Dönə-dönə sonsuz təşəkkür edirəm. İlqar doktor necə deyərlər, öz sənətinin peşəkarıdır. Mərkəzi Gömrük Hospitalının rəhbərliyinə hamısına təşəkkürümü bildirirəm. Sonsuz təşəkkürlər.